Şəklini böyüdə bilmirəm ata. Şəkil böyüdənə verə bilmirəm. Səninlə bağlıydım yurda, həyata. Sənsiz bu dünyanı görə bilmirəm. Söz səndən düşəndə qırılır sözüm. Səssizlik gəzirəm, dözmürəm səsə. Böyük şəkillərdən su içmir gözüm. Şəklin böyüyündən qorxuram nəsə. Ürəyin başından asılan kəsi xalıdan, divardan asmaq çətindir. Yoxdursa bir evdə ata nəfəsi, gözlər sataşanda susmaq çətindir. Gəlmək istəyirəm sənlə üz-üzə, çiynimdə daşınmaz bir yük dərdi var. Balaca şəkillər az deyir gözə, böyük şəkillərin böyük dərdi var. Heç zaman uymazdım bərbəzəyə sən, şəkilsiz yazı var başlaşanda da. Sənə özüm qədər oxşayan mənəm, şəklim mən olaram 100 yaşında da.